Selamun aleyküm, amına yeni videodan salamlayıram. Videonun başlığından gördüğünüz gibi günlere qəbələ gedib qayıdacağıq eyni gündə. Demək, Şahdağa, Şamaxıya bu videoları çəkmişdim. İnşallah bu dəfə qəbələni də çəkəcəm. Çünki dedilər, Zaqatala falan da soruşurdular. Amma Zaqatalaya alınmır da. Böyle bir gün içərisində gedib qayıdmaq, nə bilim. Mən o riski eləmərəm. Dediyim kimi Qəbələyə gedəcəyik. İndi sizə burada burada demək əsas menüdən deyim necə girirsiniz bura. Bu maşın işarəsində girirsiniz. New Energy-yə girirsiniz. Energy List. Burada yuxarıdakıları düzü yeniləmək olmur. Bu yanacağını sürə biləcəyim 690 km-də onu burada da yazır. 4.4 ümumi bu 2331-ə olan ortalama yanacaq sərfiyyatıdır. Amma buradakıların yeniləyə bilərsiniz. Buradan clear data verirsiniz. Hamın qabağını quşluyursunuz. Verirsiniz confirm. So, burada yenilədi. İndi biz gedib qayıdandan sonra burada tam olaraq nə qədər yanacaq yandırmışıqsa litrajla onu görəcəyik. Sürdüyümüz vaxtı və ortalama sürəti. İndi qayıdırsınız bura. Burada odometrdə. Özə yaxından göstərim. Trip A. Məsələn, ya Trip B. İndi hansını istəyirsiniz də? HV, EV. Bunları ötən videolarda demişəm. Məsələn, Trip A-nı yenilədik. Vəssalam, tripanı da yenilədik. İndi gedirik qonağa götürürük. Qonaq da demək olar ki yol üstüdür. Badamlar oteldə qalır. Düzdür, mənim evimdən getmək narahatdır. Yolu uzaqdır. Amma nə edəmək olar? Saat 9-a qalıb 12 dəqiqə. Gedək qonağımızı götürək badamlardan. İnşallah çıxaq yola. Hansı yollarla gedmək lazımdır Qəbələyə, onu da deyəcəm. Yəni, bu video tək bu maşın haqqında və yancıq sərfiyyatı haqqında deyil. İzləmədə qalın. Yadıma düşdüyücə kiçik-kiçik burada bəzi funksiyalar sizin üçün açıqlayacağım. Çünki dünənlər aeroport, yox, İsrail günü aeroportda olanda başa düşdüm ki, yəni ehtiyac var izah eləməyə, göstərməyə. Çünki qardaşım biri yaxınlaşdı, dedi ki, qardaş, maşını təzə almışıq, Wi-Fi-ya qoşa bilmirik, bir də onu göstərə bilərsən. Dedim, valla qardaş, qonaq düşüb, mənə yazıb, içəridə mənə gözləyir. Bir də onu tez bazar adın yazım, qaçıram içəri. Dedək, bir canın sağ olsun. Də usbət eləyib deyə də bilmədim ki, qardaş, kanala abunə ol, elə oradan izlə də. Ən böyük ehtimal ki, yəni taksi sürücüsüydü. Belə, o yüzdən videomuzun daha çox insana çatması üçün ən azından videonu bəyən. Ən yaxşı halda kanala abunə olun və çalışın bir şərh yazın. İstənilən sizi maraqlandıran sualları yaza bilərsiniz, məsləhətlərinizi də yaza bilərsiniz. Çünki bəzən baxıram ki, rəylərdə doğrudan da oxumuş, araşdırmış qardaşlar var. Bəzli məsləhətləri verirlər. Baxıram ki, faydalıdır, ağla batandır. Yəni, özüm təkrarını yoxlayıram, görürəm, bunu düz deyirmiş, bunu araşdırıb görməm ki. Yəni, yavaş-yavaş maşını öyrənəcək. Özüm tam olaraq maşını özüm üçün incəliyirəm deyə, ona görə hələ ki, sizə maşın incələməsini çəkmirəm. Maşını tam incəliyib qutarın, inşallah. İstəmirəm ki, videodan sonra çox suallar qalsın və yaxud da deyəsiniz ki, bu nə idi də, yəni, bunu biz də bilirdik falan. Belə, bu videoda da dediyim kimi, xırda bəzi funksiyalarını izah edəcəm. Qəbələyə gedib gəlmək yolu, hansı yoluna gedib gəlmək lazımdır, onu deyəcəm. Neçə kilometraj alınır falan, nə qədər yanacaq sərf elədik.
Olan hamısını inşallah açıqlayacağım. Bir de burada maraqlı episod ne olacaq? İndən spoiler vereyim. Biz Ağ Supervalından düşəcəyik. Mənim özümə də maraqlı idi ki, Ağ Supervalından düşəndən sonra, məsələn, burada batareyan faizini göstərirdi. O nə qədər olacaq? Batareka nə qədər dolacaq? Yanacaq sərfiyyatı heç özümə də maraqlıdır. Bir də bu arada indi maşının hesabladığına görə, yəni bu son hesablamalarla, yəni 4.2 sərfiyyatla mən 671 kilometr yol gedə bilərəm. Bu arada onu çox soruşanlar var idi. Çox soruşanlar var idi ki, hansı benzin vursam? 92 vururdum. Amma böyük ehtimal ki, mən artıq 95-i keçəcəm. Çünki özüm də zaten bilirdim, sadəcə olaraq özüm özümə alladırdım da. Yəni, Sepins Ratio deyilən şey var Porsche'nda. Azərbaycanda da unutdum. O 14.5 göstərir maşının xarakteristikalarında. Xüsusiyyətlərində oxuyanda. Yəni, o da o deməkdir ki, ondan yuxarı 95 vurulmalıdır. Ondan aşağı olandasa 92 ilə maşın işləyir. Zaten ümumiyyətlə mən bildiyim qədərinə illərdə artıq 92 ilə işləyən heç bir maşın istehsal olunmur. İstər bu nə bilim kobalt olsun, istər assamandım özü belə 95 tələbi ilə idi yəni. Dəyərinə gedəndə. Amma kimdə ona 95 vuran 95-i də vururdum məsələn zamanda. İnjektorun işi ömür billə buradaydı. Katalizatorun datçığı sıradan çıxırdı. Və dəyişəndən sonra da belə təzdən gəlir 95 vurasan. Vurmayacaqsan isə mənası yoxdur. O yüzden bir də görsən arada maşın başlayırdı priboy işləməyə. Söndür, yandır, düzələcək. Həmən şeylə düzdür, zamandan başını alınmaq olurdu. Söndür, yandırla düzərdi oradan da. Amma yəni belə idi də, yəni priboy idi. Qalmışdı ki, belə 1.5 sadə motor. Halbuki bunda turbo yox falan yox, heç nə yox. Bu rahat 95 ilə işlənməlidir. O yüzden də mənim Qəbələyə gəlib gəlməyim 600 kilometri keçəcək. Burada da 669-dur. Gedək, qayıdaq, görək bu yanacaq ilə sərf eləyəcəksə, bu yanacaqla gedib bakıb biraz boşalacağım. Ondan sonra yerinə inşallah 95-i vurub davam edəcək. Və təxmini sizin üçün də hesablayacağım, özüm üçün də hesablayacağım ki, mən bir aya, yəni 95 vursam və 92 vursam arasında nə qədər fərq var. Ona özümüz üçün kalkulasiya eləyib baxacaq. Belə. Bir dənə də gələcək videolar haqqında xəbər eləyim. Videonun çünki bir hissəsini, bir 3 dəqiqəlik, 5 dəqiqəlik hissəsini çəkmişim. Ayın 21-dən inşallah təlim tədrisə gedəcəm sertifikat almaq üçün. Və ümumi olaraq bütün prosedurun hamısını çəkəcəm. Yəni sertifikatın alınmasıdır, pulu, vaxtı, necə, hardan, nə cür, nə lazımdır, sənədləşməsindən tutmuş hamısın bircə-bircə sıfırdan sizin üçün incəliyirəm. Kim ki almayıb, kimə ki hələ də maraqlıdırsa, nədir, necədir, Dövlət İmtihan Mərkəzi və qalan o 10 dənəyə yaxın sənədin alınması, hardadır, neçəyədir, nə lazımdır, nə qədər vaxt gedir, hamısın anbağın sizin üçün çəkəcəm. İnşallah izləmədə olun. Kanala abunə deyilsə, kanala abunə olun. Yəni o videonun çıxmasına da var, çünki ayın 21-dən 3 gün dərsə gedəcəm. Sonra bir gün təlimə gedəcəm zığa. Ondan sonra imtihan. Yəni ona çox var hələ. Amma yenə də dedim biləsiniz. Demək belə, ilk 100 kilometrimizi gəldik. Artıq 101 kilometrdə
ekranda gösteren 6.1'di. Çünkü yokuşlara çok kalkmışıq. Hal-hazırda Qobustan Şamaxı ərazisindəyik. Hal-hazırda ama Qobustanın özündəyik yani. 6.1 indi gəlin baxaq görək. Real sərfiyyat 101 kilometrə 5.3 olub. Ortalama sürətimiz 62. 1.7 saatda maşın sürmüşük. Yol boyu təxminən 95-dəyəm, bilirsiniz, mən köhnə izləyənlər bilir. Mercedes'in vaxtında da belə edirdim. 95-ə qoyuram. Avtopilotda sürürəm. Avtopilotu necə atmaq lazımdır? Onu keçən videoda demişəm. İstəsəz indi düz yolda yenə də göstərərəm. Təkrar bir daha o bir videoya qayıtmayasız deyə. Belə. Təxminən 100 kilometre hal-hazırda, yəni bu yol, bu aralığı Qobustan şəhəridir. 5.3, 5.4 sərfiyyatı ilə gəlmişik. Qəbələyə qədər olan bu 300 kilometr məsafənin müəyyən vaxtları, müəyyən, yəni bu 100, ilk 100, ikinci və üçüncü tam fərqli-fərqli olacaq. Yenə də sizə onu göstərəcəm. Şaxdağla bu tamam fərqlidir. O yüzden bu videonu çekmeye karara geldim. Niye? Çünkü burada eniş, yokuş çoxdur. Düz yol değil. Yani Şaxdağa gedən də en azından Bakıdan düz qusara kimi pullu yola girib standart yola girsən düz yoldur. Və demək olar ki yol boyu standart sürətlə gedirsən. Burada ama vəziyyət fərqlidir. Bəzilərində şəhər içi gedirsən, məsələn Qobustan, Şamaxı. Bu arada təxminən yol da sizə deyim, biləsiniz. Demək gəldim Qobustan, Şamaxı. Şamaxıdan sonra o dairəni sizə göstərəcəm. O dairədən köhnə yol sağa aşağı İsmailiyə gedir. Mən isə Axsu pervayından düşürəm Axsuya. Ondan sonra Göyçay, Ağdaş, Qəbələ. Yəni mən o yolu gedirəm. Hələ ki bu yollar tam düzəlməyib. Yolun bəzi hissələrini düzəldiblər, bəzi hissələrdə qalıb. İndi kim ki maşını istəyir, bu yolla gedir. Kim istəmir, yəni qurun tavayla da gedənlər var. Belə, ben indi sizə tutaq ki 90-a qoymaq istəyirsiniz, onu necə eləmək lazımdır, sizə göstərim. Sürətimizi qaldırırsınız 90-a. Qaldırdınız. Birinci bu düyməni basırsınız. Burada böyle bir yaşıl işarı yanır. Yaşıl işarı yanandan sonra bunun düz altında, bu sağdakın, bunu bir defa basırsınız. Buraya yazılır set. Ayağınızı qazdan çəkirsiniz və qoyduğunuz sürətlə də gedir. İçdi şaya tutaq ki tormuz verdiniz. Gördünüz cruise off yazdı. İndi təzdən o sürətə qayıtmaq istəyirsinizsə artıq ehtiyac yoxdur. Məsələn, sürəti lap salmışsınız, tutaq ki 82. Bir dənə bu knopkanı basırsınız soldakı. Təzdən bura set gəlir. Özü düz bayaqçı sürətə kimi qaldırır. Gördüyünüz kimi. Qoyduğumuz sürətə də təzdən qaytardı. Bu da bizim cruise control-dur. Keçən videoda göstərmişdim, təkrarçılıq oldu, amma kanalımıza yeni gələn abunəçilər də var. Onlar izləməyib. Bu videodan digər videoya keçməmək üçün burada da sizə göstərdim. Belə, digədə ikinci 200 kilometrdə yenidən sizə sərfiyyatı göstərəcəm. Demək, bu da gördüyünüz Şamaxın qurğu. Bu sağ yol gedir İsmailiyə. Siz dönsünüz sola. Bu yolsa sizi aparacaq Şamaxı Palasın qabağından düz gedirsiniz Axsu pervanına. Birazdan bu Axsu pervanını da göstərəcəm sizə. Baxın, buralar
Aksu Pervalı. Aksun Pervanı'nın düz düşürsünüz Aksu'ya. Bura kimi 146 kilometre can bir şey. İndi birazdan Aksu'nun Pervanı'nın yukarı hissəsindən göstereceğim ki size ne kadar batarya enerji yığacaq. Hal-hazırda 27 ilə gedirik ve yol boyu enerji maksimum 27-28 kimi qalxıb, çünki yoxuşlarda istifadə edir. Məsələn, turbo maşınlar turbosunu istifadə edir, atmosferik. Bunlar da gücü bataryadan alır. Yəni qalxanda bataryanın gücü gedir. İndi işləmə prinsipində təxmini görmüsünüz. Tutaq ki, indi bura biraz enişdi deyə belə işləyir. Təxminən belə bir mənzərə alınır, görürsünüz. Həm tokdan təkərə enerji ötürülür, həm də motordan. Demək, gəldik, çatdıq videonun bu hissəsinə. Hal-hazırda Aksu Pervanının tam olaraq üstündəyik. 29% bataryakamız var və mən maşını H-EV rejimindən EV rejiminə keçirdirəm, tam olaraq elektrik rejimə. İndi Aksu Pervanının üstündən gəlin baxaq bura kimi nə qədər bizim məsafəmiz var. Baxın, 12 kilometr məsafə və 16 dəqiqəlik yoldur. Biz çalışacağıq bu yolu, 12 kilometr, 16 dəqiqəlik yolu, tam elektriklə. Yəni bu yolda yığdığımdır, mən maşını zərətkaya qoymamışam. 29% ilə görək, gedib aşağı düşə biləcək, yoxsa yoxsun. Onu da nəzərinizə çatdırım ki, hər yer eniş deyil, yəni bəzən bu belə düz yollarda olur. Aksu rayonuna girdik. Hələ ki gördüyünüz kimi düz yoldur. Bataryakadan hələ ki israf edirik, yəni bataryaka azalır. Ayağımız qazda, sürətimiz 46. Bu da eniş hissələrdir gördüyünüz kimi. Nə əksinə başladı, 28-dən qalxdı 29%. Gördüyünüz kimi 12 kilometrdən cəmi 3.5 kilometr yolumuz qalıb və bataryakamız 41% dolub hatta. Hal-hazırda enişdi, yenidən şarj olunur. İndi finiş xəttimizə çataq, yəni bu işarələdiyim yer artıq düz yol olacaq. Aksu şəhərinə giriş, zaten Aksudayıq, amma şəhər tərəfə giriş olacaq. Körpünün üstüdür təxminən işarələdiyim yer. Orada tam olaraq çəkib paylaşacağım ki, yuxarıdan aşağı düşəndə neçə faiz şarj olur. Sürətimiz 44. Və budur. İşarələdiyimiz yerə çatdıq. Bataryamız əksinə şarj oldu və çatdı 46%. Demək,
İndi gəlin baxaq 46% ilə biz neçə kilometr yol gedə biləcəyik. Demək, bunu da dəyişmək üçün burada məsələn 46% ilə qoymuşam. Enerji yox, distansı qaytarsınız new enerjidə. Enerji yerinə girirsiniz və burada enerji display distansı qoyursunuz. Faizlə yox. Burada başlayır 20 kilometri göstərməyə. Kilometrajımız təxminən 170-dir, belə deyək. 170-in üzərinə 19 gəlirik. 189 bunun dediyinə görə getməlidir. Yoxlayaq görək, yəni iki eksperimenti birdən eləyək. Birinci eksperimentimiz ax supervalı idi, indi ikinci eksperimentimiz görək maşın göstərdiyi qədər gedirmi, yoxsa yox. Xatırladım ki, yəni bu göstəricilər dəyişə bilər. Yəni havanın temperaturu bu dəqiqə 13-dür. Havada görürsünüz, yəni soyuqdur. Bunlar hamısı təsir edir. Düzdür, böyük kilometrajda təsirlənmir, məsələn. Amma cüzi olaraq da təsir edir. Yəni maşının yüklü olması, hava şəraiti falan, bunlar hamısı göstəricilər dəyişə bilər. Biz bu halda hesablayıq, sizlərə göstərik. Baxaq. Demək, eksperiment boyunca sürəti stabil olaraq avtopilotla 60-a qoymuşam. Hal-hazırda 28% düşüb batareykamız. 4 km cəmi bundan sonra yürüş məsafəsi göstərir, yəni bu vəziyyətdə. Və təxminən 11 kilometrə yaxın bir yolu qət eləmişik. Tam da bunu sıfıra salmayacağım. Burada 1 kilometr qalmış. Burada da təxminən 22-23% qalmış. Eksperimenti dayandıracağım. Və baxarıq görək. Burada hətta kilometr artdı. 5 kilometr. Bu da sərfiyyatdır. Kilovatla göstərir. 13 kilovat. Yəni yol düz olanda təxminən 11-13 olur. Biraz yüngülləşəndə təxminən 7-8-6 müxtəlif düşür. Görürsünüz 13-14. 181 demək olar ki. Oldu odometrimiz. Trip daha doğrusu. Burada da hələ 6 kilometr göstərir. 26%. Mən demək olar ki, Ağsu şəhərin yəni pulsuz şəkildə çıxdım. Mən çatdım hal-hazırda İsmail Rağına. Təbrik edə bilərsiniz. Və budur. Artıq maşın özü avtomatik EV rejimindən çıxdı, keçdi HEV rejiminə. Bunu eləmədim, yəqin ki, özü gördü ki, artıq çox düşə bilər. O yüzdən saldı. Demək, 182 kilometr. Təxminən bir 13 kilometr gəldik. Şarjımız düşdü 24%-ə. Bayağı 23%-də artıq maşın özü keçdi bizi hibrid rejiminə. Gördünüz kimi. Daxili yanma mərkəzi işə düşdü. Artıq şarj edirəm. Belə. İndi 200 kilometrə çatdıqda burada ümumi yanacaq sərfiyyatımızı da göstərəcəm. Yəni 200 kilometrə nə qədər sərf elədi? 183 kilometr gəlmişik, yanacaq sərfiyyatımız 8-dir. Və elektriklə gəldiyimiz zə görə yanacaq sərfiyyatımız son 50 kilometr ərzində 2.8 təşkil edib. Və bu da bizim ilk 200 kilometrimiz və 200 kilometr olan yanacaq sərfiyyatı oldu 8.6.
birinci 100 kilometrede olmuştu 5.3, 5.4. İkinci yüzdə belə çıxır ki, təxminən yanacaq sərfiyyatımız oldu 3.2, 3.3. 5.4 ilə götürsək 3.2. Belə gedirik üzü Qəbələyə. İndi Qəbələnin içərisində 300 kilometrimiz də tamam olacaq. 300 kilometrdə də yanacaq sərfiyyatını göstərəcəm. Və salam, sonra da sonda Bakıya çatanda da sonda, videonun sonunda ümumi sərfiyyatı göstərəcəm sizə. Demək, gəldik, çatdıq Qanata, Qəbələyə. Kilometrajımız 300. İndi isə baxaq nə qədər sərfiyyatını buldu. Demək, Qəbələyə gəlib çatmağımız 13.4. İndi baxır siz bunu 95 ilə sürsüz, yoxsa 92 ilə. Mən hələ ki 92 ilə gəlmişəm. Ondan hesablayacaq sonda, indi Bakıya qayıdandan sonra. Amma bak, boşalandan sonra hal-hazırda 333 kilometrdə geriyə sürüş verir. Öbürdə də görə biləsiniz, 333 kilometr. Ortalama sərfiyyat 4.4. 5 saata gəlib çatdıq. Ortalama sürətimiz də 59. Qəbələnin içərisinə çatandan sonra sərfiyyat biraz artdı. 6.1. Bu arada Qəbələn aşağı xətti hələ ki işləyir. Yəni, birinci, ikinci xətti. Buradan qalxır yuxarı, yuxarıdan düşür Tufandağ atələ. Qalan iki xət hələ ki işləmir. Yəqin ki, dekabrın birinə hazırlaşırlar. Təmir olunur yəqin ki, oralar. Ona görə hələ ki aşağı xətti işləyir. Belə, sərfiyyatımız hələ ki bu qədər. 13.4 burada da. İndi Qəbələnin özündə də bir iki yerə gedəcəyik. Ümumi təxminən 650 km ortalama maşın sürməliyik. Demək, bu da növbəti 400 kilometrimiz. Hazırda qayıdırıq. Göyçə ərazisindəyik. Demək, Priborda göstərilən son 50 kilometr olan yanacaq sərfiyyəti 2.8-dir. Bu da bizim monitorumuzda enerji listi olan göstəricilər. 16.4. Bu da ödəməkdir ki, hər 100-ə indiyənə kimi 400 kilometr ərzində orta sərfiyyat olub 4.1. Buna bax fikir verməyin, bu ümumi kilometrajın olan, yəni 2700 kilometrə sürdüyüm və orta sərfiyyatı 4.3 olaraq hesablayıb. Hələ ki 4.1-dir. İndi növbəti 100 kilometrdə yanacaq sərfiyyatı artacaq. Çünki girəcək Axsuya. Sonra da olacaq bizdə Axsu pervalı. Axsu pervalında da yanacaq sərfiyyatı artır. Sonuncu 100 kilometri dəqiq deyə bilmərəm. Çünki həm enişi var, həm yoxuşu var. İnşallah orada da baxarıq. 209 kilometri yazıb. Demək, benzinimiz qalıb 209-luq. İstəyirəm Bakıdakı, demək, Lukoil zapravkasından vurum. Babəkdə açılan, bilirsiniz də, yəni yeni açılan yanacaq doldurma məntəqələrində filtrlər təzə olur deyə və avtomatik olaraq çən də təmizlənmiş olur deyə yanacaq daha yaxşı olur. Və bu dəfə inşallah süftə 95-i vuracam və bundan sonra da yəqin ki 95 ilə də sürməyə davam edəcəm. Əgər 95 bir problemi də yəni yaratması. Çünki bir ara bilirsiniz, bu qiymət enən vaxtı hansında ki başlandı yerli istisə olan 95 satışa çıxmağa həmən vaxtı bir çox maşınlarda problem yarandı 95-lərdə.
deyilənlərə görə düzələyib, bilmirəm, rəylərdə yazarsınız 95 yanacağı istifadə edənlər necədir, yəni fərq varmı doğrudan da 92 ilə 95 arasında və köhnə 95 ilə yeni 95 keyfiyyəti eyniləşdi mi, yəni eyni vəziyyətə gəlib çıxdı mı? Belə, növbəti indi 500 kilometrdə və 600 kilometrdə göstərəcəm və ən sonda da məhəlləyə çatandan sonra ümumi kilometrajı göstərib yanacaq sərfiyyatını sizə deyəcəm. Demək, bu da növbəti 500 kilometr, biraz ötürdüm. Demək, bu da göstəricilərimiz. 21.1 500 kilometrə 21.1 oldu. Bu da təxminən 4.2 edir, amma bu arada onu da deyim ki, yəni ax supervalında göz gözü görmürdü. Yəni mən çoxdan da belə qatı duman görmürdüm. Belə, indi Bakıya qədər təxminən 100-dən biraz çox qalıb indi. Navigatorda baxarıq. Ortalama sürətimiz 55. 9 saatdə maşın sürürük. Bu da bizim qalıq yolumuz. 107 kilometr yolumuz qalıb. 1 saat 20 dəqiqə inşallah. İnşallah Bakıya çatım. Müştərini düşürəndən sonra yenidən 600 kilometrim və sonda yekunu sizə bildirəcəm. İzləmədə olun. Demək, gəldik Zaprovkaya. Nəhayət ki, bu maşın keçdi 95-ə. Yəni, bu maşını cəmisi təxminən 3000 kilometrə yaxın 92 ilə sürdüm. Cəmi 31 litr. Demək 31.25 benzin getdi. Yəni mən buna görsünüz burada cəmi 763 kilometr yürüş verdi. Amma 50 manatlıq benzin vursaydım, demək olar ki, tam dolu baxdı. Bu arada soruşanlar var idi ki, bunun çəni neçə litr tutur? 48 litr. Zavodun yazdığı da, amma əlbəttə ki, bizim zapravkaların bir çoxunda polunu baxdıysaz, ora 55 litr, 60 litr yanacaq zırrayacaqlar, bu standartdır. Ümumiyyətlə tövsiyəm var, yəni polunu bax vurdurmayın. Dəfələrlə yoxlamışam, artıq tövbəliyəm yəni polunu bak vurmağa. Belə 763 kilometr rəng verdi, amma 92 vursaydım təxminən 1100-1200 kilometr rəng verəcəkdi. O da asılı indi sonuncu burada göstərən göstəricidən. Belə yolumuzu davam edirik. Burada 592 kilometr göstərir. İndi inşallah 600-ə çataq buradakı mi yanacağı sizə göstərəcəm. Hələ ki 24.5-dir. Bu da bizim 600 kilometrimiz. Deməyə çatdıq artıq. Avtovazal tərəfdəyik. Bu da bizim yanacaq sərfiyyatımız 24.5. 10 saat aktiv sürmə saatı. Ortalama sürət 57. Demək, yenə də 24.5-i 6-ya bölsək 100-ə 4.1 litrindən hesablayacaq. Yanacaq sərfiyyatımızı da bu dəfə 92-nə hesablayacaq və təxminən mən sizə sonda deyəcəm ki, mənim hesablamalarımla yaxud da bu gedişdən mənim aylıq rasxodum nə qədər dəyişir.
Yəni 92-dən 95-ə keçməkdir. Bəli, indi hiss eləyə bilsəm, əgər bilmirəm, yəni bu keçidə hiss eləyə biləcəm yoxsa yox maşında. Çünki maşın təzədir. Yəni deyim ki, 92-dən priboyladı, yox. Priboylasaydı zaten bu qədər maşın şəhərdə 92-dən fırlanmazdı, amma o sürət gördüyünüz maşınların bir 70% taksoparkların maşınlarıdır. Ona görə də onun sürücülərinin çox da vecinə döyür maşın. Priboy işlədi, yoxsa nə işlədi? Yəni, əyağın qoyur qazı axıra kimi sür geçsin də, yəni, onlar üçün çox da önəmli deyil maşın sağlam qalmağa. Və tövsiyəm də budur, yəni, bir mən soruşurduz, çox soruşurduz, deyidim 92 tökürəm, amma yəni, ürəksiz yazırdım onu. Yəni, bilirdim ki, sonunda, yəni, mən də məcbur 95-i keçməliyim, çünki maşın tələbi 95-dir. Yəni, kırışqada yazılanlara fikir verməyin. Yəni, bizim benzinə heç bir adiyyatı yoxdur. Bir də zəhmət olması deyərsiniz, yəni, mən Lukoil'dan vurdum benzini. Deyərsiniz, 95 vuranlar ki, hardan vurursunuz və nə kimi fərqlər hiss eləyirsiniz, yəni, bu və digər. Yəni, məsələn, Lukoil'dan vurdum, belə oldu, Aspetrol'dan vurdum, el oldu. Kimi bir fikirlərinizlə bölüşsəz, şad olaram. Belə indi müştərin düşürdək, evə çatım, ümumi hesabatı eləyəcəm və Qəbələyə getdim, gəldim. Özümü necə hiss edirəm, onu da deyəcəm. Yəni, yol yorur mu bu maşının adamı yoxsa yox. Ümumi bir fikirlərimi toplayayım, sizinlə bölüşəcəm. Belə gəldik, çatdıq məhləyə. Ümumi kilometrajımız oldu 632.4 və buna sərf elədiyimiz yanacaq oldu 25.9, 11 saat drive time, ortalama sürətdə 54. Ümumi odometrimizdə gəlib 3000-ə satır artıq, 2964. Belə, 25.9, indi gəlin tutaq ki, 95 nə hesablasaq, bu artıq 41 manat eləyir. İndi mən bunu 1 manat 10 qəpikdən geçsəydim, 28 manat. 13 manat fərq. 13 manat fərq. Təxminən mən panoramamda, əgər mən buna 95 vuracamsa, eyni qiymətə gedib gəlirəm. Yəni, sərfiyyat belə oldu. İndi kimə necə sərf eləyir? Yəni, baxın, qardaşlar, kim taksidə sürür, 92 vurub, aylıq nə qədərsə fərqi toparlamaq istəyirsə, belə deyədim, mən təxmini bu turlarda işlədiyimi görə ortalama günə mənə 250 km yol düşür. Burada mənim probeqimi çoxaldan bir dənə o günlərə Şəkiyə getkəli oldu. Düzdə yaxşı qiymət verdilər deyə, dostumun öz işi idi. Yaxşı qiymət verdi mənə deyə, onu görə getdim. Elə mənim təxminən həmən yolda bir 800-900 km rahat bu kilometrajım artdı. Şəkiyə getkəli də çox nadir halda olur bir gün ərzində. Belə amma oldu, yəni reallıq budur və təxminən mən aylıq 7500 km maşın sürürəm. Əgər ortaq sərfiyyatımızı tutaq ki, 4.3-dən götürsək, indi hesablayıb sizə deyirəm. Demək, 7500-dən yox, 75 100-ə 4.3 içirsə, bunu vururam 4.5-ə tutaq ki, bunu da vururam 1.60-a. 540 manat əgər mən 95-dən sürəcəmsə 540 və 1.10-a vursaq 370. Fərqi də hiss eləmək üçün bu da sizə nəticə. Təxminən mən aylıq 168 manat ziyandayım.
95'e çeşitliyime göre. Bu da 52.000 manat pul edir. Bunlara göre indi bir müddətli 95'i yine de keçirəm. Ama kalır bir tane bunun motorunun xərcini öyrənmək. Eğer bu motoru xərci elə də böyük deyilsə, yani məsələn deyirəm 3.000 manat, 4.000 manat atsa, 5.000 manat atsa, yani onu hesablayıb, hesab kitab eləyib çıxmaq lazımdır. Ama bir 90% ki, mən 95 vurmağa da devam edəcəm. Ola bilər bu yanacağa sərf elədiyimi, sadəcə olaraq mənim yaxşı şəraitim yoxdur. Şarj eləməyi soruşanlar bizim binada, məsələn, onu da deyim, videonu yekunlaşdırıram. Yer götürmək 70 manatdır. Mən enerji qənaət eləmək üçün tutaq ki, bunu şarj eləsəm, mən parkovka pulu ilə ancaraşot olmuş oluram. Yəni, mən bu aylıq 160-170 manatlıq gəlirimdən müsbətə doğru gedə bilmirəm. Belə neyə? Yəni, hələlik keçmişik 95-ə. Baxaq, maşın özünü necə aparır. Tam olaraq hiss eləyə bilmədim. Soruşsaz ki, fərq var yoxsa yox 92 ilə 95-in arasında. O qədər də fərqi hələ ki hiss eləmək olmur. Dediyim kimi, təzə maşındır. Həm də hibrid rejimində daimi işləyirdi ya, onun görə də tutmaq olmur. Amma adı benzin maşın, istənilən bir benzin maşını. Yani, Nissan olmuş, Kia'sı, Hyundai olmuş, Mercedes olmuş. 92 ilə 95-i vuran kimi fərq yəni dərhal hiss olunur. Yəni o qaza basanda onu hiss eləyirsən ki, bəli bu 95-dir yoxsa bu 92-dir. Yəni sürən adam, öz maşını sürən adam dərhal onu hiss eləyir. Yoruldu, maşın yorurmu uzaq yola? Yəni gördünüz də 11 saat təxminən maşın sürmüşəm. Xeyr, yəni elə də yormur. Yəni Mercedes-lə necə gəlib çatırdımsa məhləyə, necə yorğunluq olursa, eyni həmən şeydir. Yəni belə böyük qlobal bir fərq yoxdur. Yəni mən bunu açıq gözləmirdim bu maşından. Amma ki sağ olsun. Yəni deyim ki, narahatçılığı narahat deyil. Mercedes qədər rahat da deyil. Amma yəni narahat maşın deyilmiş. Sən demə. Yəni gün-gündən sürdüyücə bu maşından razıyam. Kim ki soruşur, almaq istəyir, necə maşındır? Bir sözlə deyə bilərəm ki, yəni mən razıyam. Sürdüyüm 10 gün ərzində hələ ki razıyam. İstər gedişindən, istər komfortundan, hər bir şeyindən razıyam. Yanacaq sərfiyyatı da ki, göz qabağında. Belə, bu videoda bu qədər. İzlədiyiniz üçün çox sağ olun. Bu qədər izləmişsinizsə, zəhmət olmasa videonu bəyənin. Şərhlərdə nə sualınız varsa bu maşına aid verin. Çalışacağım ki, onları öyrənə-öyrənə də özümü yeni icmal videosunu hazırlayıram. Ruslarda, Qazaxlarda olan bütün videoları izləyirəm. Çalışacağım hamısını bir yerə cəmləyib, öz dilimizdə, öz tərzimdə bu maşının incələməsini sizə göstərim. Belə, özünüzə yaxşı baxın. İnşallah gələn videolarda səslənərik. Sağ olun.